Bölgelerde yeni yaşayış masivlerinin salınması yanacak doldurma məntəqələrinin bu yaşayış məskənləri arasında itib batmasına gətirib çıxarıb. Artıq əksər bölgələrdə yanacak doldurma məntəqələri və onların yarada biləcəyi təhlükə insanların həyatına nüfuz edib. Bu bölgələrdə yaşayan sakinlər belə bir təhlükənin üzərlərində hiss etmə məcburiyyətindədirlər. Məsələn, Şəkidə mövcud olan yanacak doldurma stansiyalarının əksəriyyəti şəhərin mərkəzi küçələrində yerləşir. Bunlar arasında hətta orta məktəblə eyni küçəni paylaşan yanacak doldurma məntəqəsi də mövcuddur. Bir neçəsi isə dünyanın ən təhlükəli çaylarından Kiş çayının ətrafında yerləşib. Bu çayın daşması nəticəsində yarana biləcək fəsadları təsəvvür etmək belə qorxuludur. Təhlükəlidir bu, yanacaq doldurma məntəqələrinin yaşayış məntəqəsində yerləşməsi, obyektlər, digər obyektlərin yanında yerləşməsi. Yəqin ki, yaxşı olar ki, biraz qıraq ərazidə olsun. Bu problem təkcə Şəkidə yaşanmır. Elə Lənkəranda da yanacaq doldurma məntəqələrinin yerləşdiyi ərazilər fərqli olsa da yaradacağı təhlükə eynidir. Avtomobillərin sıx yerləşdiyi ərazilərdə salınan bu məntəqələr həm avtomobillər üçün, həm də ətraf ərazidə yaşayan insanların həyatı üçün problem yaradır. Əksər məntəqələr isə binalarla əhatə olunub. Fövqəladə vəziyyət zamanı yaxın olduğu yaşayış məntəqələrinə əgər yaxın olarsa yanacaq doldurma məntəqələri daha böyük problemlər yaradır və böyük fəsadlara yol aça bilir. Bütün o yanacaq doldurma məntəqələrini daha uzaq məsafə köçürməyin vaxtı gəlib çatıb. Biz gözləməyək ki, böyük faciə, ondan sonra o faciənin deməli baş verməsinin qarşısını almaq çətin olar. İnsan yaşayan yerdə, canlı insan yaşayan yerdə Allah eləməsin, bir spişkə çöpü atın orada, ya bir şey, sigaret çəkirlər, atırlar. O düşdü ora, onu söndürmək olar. Qubadakı yanacaq doldurma məntəqələrinin problemi isə bir qədər fərqlidir. Belə ki, bu obyektlər avtomobillərin giriş və çıxışı fərqli olmalıdır. Ancaq əksər yerlərdə bu qaydalar nəzərə alınmır. Bütün bunlar isə onu göstərir ki, bu cür məntəqələr tikərkən lazımi qaydalara riayət edilməyib. Yanacaq doldurma məntəqələri bir qayda olaraq ya yaşayış binalarına, ya da ictimai binalarına ən azından 50 metrdən yaxın yerləşməməlidir. Yanacaq doldurma məntəqələri A kateqoriyalı, yəni partlayış kateqoriyalı ən təhlükəli obyektlərdən hesab olunur. Ona görə də hər hansı bir təhlükənin baş verməsini gözləməkdənsə, vaxtında lazımi tədbirlər görülməlidir.